Salam. Allahdan hər bir evə ruzu bərəkət arz edirəm. Mən bu gün saxsı qabda quzu buğlaması bişirirəm. Quzu buğlaması üçün mənə lazımdır: soğan, pomidor, sarımsaq, bibər, alça turşusu, kəkotu, duz, istiot, pul bibər. İndi isə biz ilk öncə ətlərimizi yağda bir əl qızardırıq. Ətimiz qızardı, indi isə keçirik ərzaqlarımızı doğramağa. İlk öncə qabımızın alt hissəsinə pomidorlarımızı düzürük. Sonra isə soğanlarımızı. İndi isə tuzumuzu səpirik. Otumuzu vururuq. Biraz da pul biber. Sarımsaqlarımızı qoyuruq. Alça qurumuzu qoyuruq. Bibərlərimizi tökürük. Yenə soğanlarımızı qoyuruq. Pomidorlarımızı düzürük. Pomidorlarımızı düzür, üzərinə biraz kəkotu səpirik. Yenə biraz duz səpirik. Ən axırda yarım stəkan su tökür. Yağ atmırıq, çünki ətimizin öz yağı çıxacaqdır. İndi isə yeməyimizi qoyuruq 2 saat bişməyə. Yeməyimiz hazırdır. Müş olsun.